Salam əziz uşaqlar, bugünkü mövzumuz sözün qüdrəti mətninin ev tapşırıqları üzərində işdir. Birinci tapşırığımız sözün qüdrəti mətninə aid sualları cavablandırın. Gəlin diqqətli olaq, sizcə niyə yoldaşları Nərmindən inciyirdilər? Çünki Nərmin yoldaşları ilə kobud danışırdı, sözlərinin kiminsə qəlbinə toxuna biləcəyindən qətiyyən narahat olunurdu. Kitab oxuyun, biliyinizi artırın kimi sözlərlə yoldaşlarını acılayırdı. Necə oldu ki, uşaqlar kitab sərgisinə getməyə razılaşdılar? Çünki Gülərin səmimi şəkildə etdiyi təklif uşaqları həvəsləndirdi. Onlar Gülərin kitab sərgisi haqqında verdiyi maraqlı məlumatı eşitdikdən sonra getməyə razı oldular. Qızlar xiyabanda hansı mənzərə ilə rastlaşdılar? Bu mənzərə onlara necə təsir etdi? Burada isə biz görürük ki, qızlar xiyabanda gitara çalaraq pul qazanmaq istəyən musiqiçini gördülər. Musiqiçinin gözdən əlil olduğunu, insanların isə buna etinasız yanaşdığını görəndə çox təsirləndilər. 4. Gülərin xarakterindəki hansı xüsusiyyətlər vəziyyəti dəyişməyə kömək etdi? Fikrinizi əsaslandırın. Gülərin xarakterindəki bir çox xüsusiyyətlər vəziyyəti dəyişdirdi. O, sözlərinə diqqət etməyi, ürəyə yatan ifadələr işlətməyi bacarırdı. O, elə sözlər seçib yazdı ki, insanların fikrini lövhəyə cəlb edə bildi. Növbəti tapşırığımızda hansı izah sərgi sözünün mətindəki mənasına uyğundur? Bu sözü hər iki mənada cümlədə işlədi. Sərgi sözü mətində, amma sərgi hər gün olmur. Bəlkə doğrudan da kitab sərgisinə gedək. Orada kitabları endirimlə satırlar və s. cümlələrdə işlənmişdir. Bu cümlələrdə sərgi sözü müəyyən əşyaların nümayiş etdirildiyi yer mənasını ifadə edir. Müəyyən əşyaların nümayiş etdirildiyi yer, mən sinif yoldaşlarımla rəsm sərgisinə getdim. Qurumaq üçün paltarın, meyvənin və s. sərildiyi yer isə baba şiddətli külək əsəndə sərgini külək aparmasın deyə diqqət edirdi. Və yaxud da gündəlik həyatımızda da biz paltar ipində sərdiyimiz paltarları mənasında da işlədə bilirik. Mətnin ideyasına uyğun aforizmi müəyyən edin. Diqqətli olaq, mərhəmətli natiqin çox danışması hiss olunmur. Ən gözəl fikir də pis ifadə edildikdə qiymətini itirir. Nitqi çox bəzəsən, məqsəddən uzaq düşərsən. Gəlin, mətnin ideyasına uyğun olan aforizmi müəyyən edək. İnsan həyatında sözün əhəmiyyəti çox böyükdür. Mətndə də sözün qüdrətindən danışılır. Sözün düzgün ifadə edildikdə necə təsirli ola biləcəyi təsvir olunur. Buna görə də ən gözəl fikir də pis ifadə edildikdə qiymətini itirir aforizmi, mətnin ideyasına daha uyğundur. Bununla da mövzumuz sona çatdı. Sağ olun uşaqlar, növbəti dərsdə görüşənə qədər.